Son bir ildə ölkədə 2039 uşaq dünyasını dəyişib. Dövlət Statistika Komitəsinin məlumatına əsasən 1 yaşına dəyi uşaq ölümünün 1317 nəfəri şəhər, 722-si isə kənd yerlərində olub. Tibb elmləri doktoru Professor Adil Qeybulla bildirir ki, ölüm hallarına təsir edən əsas amillərdən biri COVID-19 pandemiyası və onun nəticələridir. O cümlədən, körpələrin immun sistemi zəif olduğundan onlar bakterial və viral infeksiyalara qarşı daha həssasdırlar. Uşaq ölümlərinin sayına təsir edən amillər sırasında bu patoloji hamiləlikləri daha çox dayanır. Təəssüflər olsun ki, hamiləliklərin bir qismi planlaşdırılan olur, təsadüfi yəni hamiləlik olur, bəzən arzu olunmayanda hətta. Belə olan halda bəzən valideynlər bu hamiləliyi qorumaq qərarında olurlar və bir də ayrılırlar ki, böyrəyində yanaşı bir ağır patologiya var, qaraciyər, virus hepatit var. Körpələrin düzgün qidalanmaması da onların inkişafında problemlərə və bəzən ölüm hallarına səbəb ola bilər. Bəzi uşaqlar anadan olduqdan sonra yetərincə böyüyə bilmir. Müxtəlif hallar baş verir ki, bu onların erkən deməli, ölümünə gətirib çıxarır. Hələmən irsi xəstəlikləri, bəzi genetik xəstəlikləri demirəm. Əlbəttə, mən düşünürəm ki, bütün bu statistika ilə bağlı müvafiq strukturlar bunu araşdırmalıdırlar. Bunların genel səbəblərini müəyyən etməlidirlər və bu səbəbləri aradan qaldırmaq yolunda işlər görülməli ki, bunun qarşısı alınsın. Bəzən valideynlərin vaxtında həkimə müraciət etməməsinin də uşaq ölümlərinə səbəb olduğu bildirilir. Bu ilin son 6 ayının ümumi statistikasına gəldikdə isə ən çox uşaq ölümü qeydə alınan ölkələrə Türkmənistan başçılıq edir. Bu ölkədə doğulan hər 1000 uşaqdan 41,4-ü ölür. İkinci yerdə Tacikistan gəlir. Bu ölkədə isə 1000 uşaqdan 31,4-ü vaxtsız dünyasını dəyişir. Bu sahədə ən uğurlu nəticə Estoniyaya məxsusdur. Hər 1000 uşaqdan cəmi ikisi tələf olur. Şəhla Poladova, Xəzər Xəbər.